Azərbaycanımızın füsunkar təbiətli turizm potensialı bölgələri sırasında Şabran rayonunun Qalaltı ərazisi də var. Hazırda bu istiqamətdə yeni yol infrastruktur layihələrinin icrası Çıraqqalıya gələn turistlərin sayı artımına səbəb olub. Çıraqqala Şabran rayon inzibati vahidliyi tərkibində olsa da, bu tarixi qala ətrafındakı Qalaaltı kəndi Siyəzən rayon inzibati vahidliyinə daxildir. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramına əsasən Siyəzən rayonunun dağlıq ərazilərdəki kəndlərində, həmçinin də Qalaaltıda icra olunan sosial infrastruktur layihələri bu yaşayış məntəqələri sakinlərinin yaşayış vəziyyətini yaxşılaşdırmaqla yanaşı turizm potensialının artımına da səbəb olub. Cənab prezidentin bölgələrimizdə bütün kəndlərə ayırdığı diqqət və qayğıdan biz də kənarda qalmamışıq. Yollarımız yüksək səviyyədə yeni inşa olunub. Ərazidə ümumi elektrik şəbəkəsi sistemi yenidən qurulub. Ərazidə yeni məktəb binası tikilib. Qalaaltı kəndində modul tipli məktəb binasının tikintisi hal-hazırda davam etdirilir. İnşallah yeni dərs ilinə istifadəyə verilməsi planlaşdırıb. Çox güman ki, ümid edirik ki, bu həmən vaxta çatdırılacaq, artıq tamamlama işləri gedir. Ümumilikdə əhalinin böyük əksəriyyəti Siyəzən Neft NGC-nin ayrı-ayrı sahələrində işləyir. Bundan əlavə rayonun digər idarə müəssisə və təşkilatlarında da işləyənlər var. Ümumi kənddə ab-hava normaldır. Yenə qeyd elədiyim kimi yay aylarıdır. Turizmlə bağlı əraziyə gələn qonaqlar kəndin içərisindən keçən yoldan istifadə edirlər. Bu da ərazimizdə əhalinin öz ailə təsərrüfatlarında istehsal elədiyi kənd məhsullarını gələn turistlərə satmağa şərait yaradır. Biz inanırıq ki, gələcəkdə bu turizmlə bağlı dövlətimizin bu proqramları daha da genişləndiriləcək, ərazidə daha geniş turizm sahələri tikiləcək və bundan yerli kənd sakinləri də yaralanacaqlar. Çıraqqalaya istər Siyəzən, istərsə də Şabran rayonları istiqamətlərindəki yolların abad olması, Bakıdan 120 km məsafədə yerləşən bu tarixi qalaya gələn turistlərin sayı artımına səbəb olub. Şabran rayonu istiqamətindən çəkilən və hazırda inşası davam etdirilən yeni yol isə Çıraqqalaya və Qalaaltı sanatoriyasına Respublikamızın şimal bölgəsindən hərəkət asanlaşdırmaqla yanaşı, ətraf kəndlərdə yaşayanların sosial rifahına da müsbət töhfələrini verəcək.